Axşamınız xeyir Sport Info TV izləyiciləri, hər birinizi salamlayıram. Sumqayıt azarkeşləri ilə bağlı, Sumqayıt klubu ilə bağlı müəyyən fikirlərimi çatdırmaq istəyirəm. Bugün xəbər almışıq, xəbər nədir? Artıq Sumqayıt klubunda baş məhçilik postu ilə bağlı Baqa istifaya göndərilir. Qarşıdakı iki turda ona yenidən şans tanıdılacaq. Əgər bu iki qarşılaşmadan maksimum nəticə göstərməsə komanda, artıq Belaruslu baş məhci ilə yollar ayrılacaq. Bilmirəm, bu nə dərəcədə Sumqayıtlı azarkeşləri məmnun edər ya yox. Məncə, məsələnin kökündə Baqa deyil. Məsələnin kökündə Sumqayıt klubunun düzgün idarə edilməməsidir. Sumqayıt futbol klubunda ötən mövsüm Ayxan Abbasovu bu görevden aldıqdan sonra bu posta Baqanı getirdiler ve Baqaya neçə aydır şans verilir ve bu mövsüm oynanılan futbol, alınan nəticələr ve bir gol belə komanda vura bilməyib. Amma bir məsələni qeyd edək ki, həqiqətən Sumqayıt futbol klubunda futbolu bilən mütəxəssislər çalışır, bəli. Həm akademiyada, həm aşağı yaş qruplarında, həm klub daxilində. Amma mən elə düşünürəm ki, artıq həmin o mütəxəssislərdən heç vaxt məsləhət alınmır. Klub rəhbərliyi, şəxsən klubun prezidenti öz bildiyini edir. Yəni, bu uğursuzluğun bir növ səbəblərindən də bir ondan ibarətdir ki, komanda ötən mövsümün əvvəlində çox yaxşı başlamışdı. Ayxan Abbasovla çox önəmli bir məsafə qət etmişdi. Uğurlu nəticələr qazanırdı. Amma yekunda nə oldu? Ayxan Abbasovu görevdən aldılar, postdan uzaqlaşdırdılar. Və Ayxan Abbasova edilən haqsızlıqlar bugün də Sumqayıtın, necə deyərlər, peşini buraxmır. Sumqayıtda azarkeşlər çox təəssüflənirlər, amma unutmasınlar ki, məhz klub rəhbərliyinin ən böyük hədəflərindən biri onunla ibarətdir ki, Sumqayıtda Sumqayıtlı azarkeşlərə, Sumqayıt klubuna rəğbəti, sevgini unuttursunlar. Sumqayıtda futbolun olmağını istəmirlər. Bunu bilmək lazımdır, bunu görürük və yekunda alınan nəticələr də ortadadır. Belaruslu Baqa nə edib? Nə edib indiyə qədər Sumqayıt klubu üçün? Nəticə sıfır, böyük sıfır və bu ən böyük sıfır məncə birbaşa Sumqayıt klubu rəhbərliyinin pasivinə yazılmalıdır. Ötən mövsümün, qeyd etdiyimiz kimi, qışdan, yanvardan artıq hesablayaq. Yanvar Belaruslu mütəxəssis komandaya gətirildi. Komanda nə qazandı və ona verilən şans bugün Azərbaycanlı hansı mütəxəssisə tanıdılıb? Bugün Azərbaycanlı mütəxəssisə o şans tanıdılsaydı, Sumqayıt daha mı bundan betər olardı? Xeyr. Sumqayıt daha yaxşı çıxış edərdi. Çünki təəssüflər olsun ki, Azərbaycanlı futbol mütəxəssislərinə, bugün boşda qalan məşqçilərə eytimad göstərilmir. Hər bir mütəxəssisin öz keçmişi olur, bəli keçmişdə etdiyi səhvlər olur. Amma bu səhvlərdən əsas önəmli məqam nəticə çıxartmaqdır. Amma Ayxan Abbasova anidən postdan uzaqlaşdırıb yerinə 19 yaşlıların məşqçisini gətirib təyin etmək öz ölkəsinin. Yəni, bu, biabırçılıqdır. Futbol nə tövbə verdi Sumqayıt futboluna? Hansı yerli mütəxəssisə bu qədər şans tanıdılır legioner futbolçu transferi sarıdan? Legioner futbolçu transferləri istənilən qədər şans tanıdıldı və istənilən qədər futbolçu heyətə qatıldı. Amma Azərbaycanlı mütəxəssis istəyərkən futbolçu ən azı 2 mövqəyə sadəcə olaraq məsələni uzadırlar və yaxud da məsələdən yan keçirlər, öz bildikləri işin
işin öz bildikleri, özleri ilə bilirlər ki, iş görürlər. Öz uğursuzluqlarını artırmaqda davam edirlər. Bəli, Bağqanın artıq taliyi Sumqayıt klubunun postunda, baş məclisi postunda ip üzərindədir. Mən ip də deməzdim, sap üzərindədir. Yəni, qarşıdakı iki həftə, iki tur Bağqa üçün çox önəmlidir. Və mən düşünürəm ki, artıq Bağqada hazırlaşıb, artıq öz əşyalarını toplasın, öz camalanlarını yığsın, necə deyərlər. Biletini indidən sifariş versin. Həqiqətən biletini indidən sifariş versin. Bağqanın gedişi ilə Sumqayıt futbolunda hər şey düzələcəkmi? Xeyr, Sumqayıtda ilk növbədə klub rəhbərliyində islahatlar olmalıdır. Klub rəhbərliyi bu işin öhdəsindən gələ bilmir. Ötən mövsüm Ayxan Abbasova göstərilən hörmətsizlik bugün Sumqayıt klubunun başında çatlayır.